İrana xidmət edən daha bir şəbəkə ifşa edildi. 20-yə yaxın şəxs saxlanıldı. Saatın tamamında xəbərlərin 17 buraxılışında bu və digər xəbərlər barədə daha ətraflı məlumatlı olacaqsınız, dəyərli tamaşaçılarımız. Hər vaxtınız xeyir olsun. Studiyada xəbər bələdçiniz Jalə Ədilovadır. Əvvəlcə anonslarımıza nəzər salaq. İranın casus şəbəkəsinə qarşı daha bir zərbə Daxili İşlər Nazirliyinin keçirdiyi xüsusi əməliyyat zamanı kimlər saxlanıldı? Ermənistanda müharibədən qaçan daha bir polkovnik həbs edildi. Yüksək rütbəli zabit hansı üsulla döyüşdən yayınıb? New York'da Çin polis idarəsi tapıldı. Ələ keçirilən şəxslər hansı cinayətlərdə günahlandırılır? Xəzərin suyunu neçəyə içə biləcəyik? Ekspert vətəndaşları maraqlandıran sualları cavablandırdı. İndi isə təfərrüatı ilə. Hərbi vəzifəlilərin təlim toplanışı keçirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Məqsəd ehtiyatdan çağrılan hərbi vəzifəlilərin döyüş vərdişlərini təkmilləşdirməkdir. Müdafiə Nazirinin təsdiq etdiyi 2023-cü il üçün hazırlıq planına əsasən, ən sayılı hərbi hissədə bir qrup hərbi vəzifəlilərin təlim toplanışı keçirilir. Ehtiyatdan çağrılan hərbi vəzifəlilər toplanış məntəqəsinin qərargahında müvafiq qeydiyyatdan və həkim müayinəsindən keçdikdən sonra hərbi geyim həmçinin digər təminat növləri ilə təmin olunublar. Hərbi vəzifəlilərin cəlb olunduğu toplanışın əsas məqsədi onların döyüş vərdişlərini, hərbi ixtisas və təcrübələrini təkmilləşdirməklə yanaşı, ordumuzun arsenalında olan müasir silah və hərbi texnika ilə yaxından tanış etmək, istismar qaydalarını öyrətməkdir. Laçın Xankəndi yolundakı ekoloji aksiyanın 128-ci günü öz axarında davam edir. Ötən günlərdəki kimi ərazidən hər iki istiqamətə keçidlər üçün heç bir maniyə yoxdur. Artıq səhər saatlarından indiyədək yoldan sərbəst şəkildə hərəkət edən Rusiya sülh məramlarına məxsus nəqliyyat vasitələrinin sayı 74-ə çatıb. Tarix unudulmur. Unutmayacağımız həmin tarixlərdən biri bugün Başlıbel faciəsinin il dönümüdür. 1993-cü ilin aprelində Ermənistanın Kəlbəcər rayonunun işğalı zamanı Başlıbel kəndində törətdiyi qırğından düz 30 il ötür. Əməkdaşımız Günay Namazova şahidlərlə birgə həmin ərazidə olub. Gəlin bu faciəni bir daha onların dilindən eşidək. Kəlbəcərin Başlıbel kəndindəyik. 30 il bundan əvvəl 1993-cü il aprelin 18-də erməni silahlıları kəndə hücum çəkərək qətliam törədiblər. Həmin gün Azərbaycan tarixinə Başlıbel qətliamı kimi yazıldı. Aprel ayının birində bu kənddə 76 nəfər düşmən ordunun mühasirəsində qalıb
2 günden sonra o 14 nefer son anda kendi tercih edip Mirov yoluna çıkıplar muhasireden çıkmak için. Ancak onların hiçbiri sağ salamat demeli muhasire zonasını, işgal zonasını tercih edebilmeyipler. Yolda ya katile getirilipler ya da ciro götürülüpler. 76 neferden kalan 62 nefer burada kalıplar. Bak bu arkada, arka fonda gördüğünüz o çahalarda gizlenipler. Aslında bu hadise olup günorta saatlerinde ama 19'una geçen gecenin yarısına kadar devam edip. Bu hemin gece burada mez, bak bu karşısında dayandığımız bu çahalarda 12 nefer katile getirilip 113 gün onlar demeli orada muhasireni devam elettiripler. Ve nihayet o 30 neferden yalnız 29 neferi 113 günden sonra İyul ayının 7. ayının 22'sinde sağ salamat gizli yollarla demeli muhasireden çıkıplar. Səmədov Yaqub İsaoğlu mənim atamdır, burada şəhid olub. Mənim duyğularım o qədər dəhşətlidir. O qədər inanırsız, bəlkə həm sevinirəm, çünki 30 ildən sonra atamı ziyarətə gəlmişəm. Həmin vaxt Mirovdan piyada gəlmişik, anam, qardaşlarım, mən piyada gəldik. O qədər şaxtaydı, o qədər dondu. Oradakı faciələri görəndə adam dəhşətə gəlir, ayaqlarını donatmışdı. Qardaşlarımın, hər ikisinin. Atam sağlamıdır, cavanıdır. O, ürək yumuşağıdır. Hə, yardım eləyim kimlərəsə. Ona görə qaldı. Sonra da çıxa bilmədilər, yol bağlandı, tünel bağlandı. Təbii ki, onların əlində radiolar vardı. Gördülər ki, Kəlbəcər rayonu tam mühasirəyə düşüb, çıxmağa imkan yoxdur. Ona görə çəkildilər bu dağlara. Mən burada ayaqlayıram torpağı. Gəzirəm, buralarda şəhidlərimizin qanı tökülüb. Çox təsirlidir, çox çətindir. Atamın şəhid olma xəbərini Girov getmiş Şamama xanım vardı. O Girovluqdan qayıtmışdı. Anam onun yanına getdi xəbər bilmək üçün Girovluqdan gəlib. O dedi ki, şəhid olublar. Ermənilər kəndə ilk günlərdə basqın etdiyi günlərdə buradaydınızmı? Yəni, o xəbəri necə duydunuz, hansı hissləri keçirdiniz? Yəni, kəndin abuhavası necə oldu həmin Ərəfədə? Həmin Ərəfədə bizə rayondan xəbər gəlirdi. Bizim kəndin işıqları 2 ildir söndürülmüşdü. Rayonun işıqları daha doğrusu, ermənilər söndürmüşdülər işıqları. 2 il bizim rayonda işıq olmayıb. Radio ilə ya kimsə gedib gəlirdi, belə bilirdik, xəbərimiz var idi. Onda da bir çaxnaşma düşdü, Kəlbəcər alınır. Ermənilər dolub Kəlbəcərə. Heç kim inanmırdı. Bu kənddə qalanların da çoxsu ona görə qaldı. İnanmadılar ki, Kəlbəcər alınsın, Kəlbəcər alınmaz qaladı. Sonra kişilər dedi ki, yola salaq qadınları, biz qalaq kəndi müdafiə eləyək. Ermənistanın baş naziri qonşuları ilə münasibətləri düzəltməyə çalışır. Nikol Paşinyan parlamentdəki çıxışı zamanı Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bildirib. Rəsmi İrəvan Azərbaycanın ərazi bütövlüyünü tam şəkildə tanıyır. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan aprelin 18-də parlamentdəki çıxışı zamanı bildirib. Mən təsdiq edirəm ki, Ermənistan Respublikası Azərbaycanın ərazi bütövlüyünü tam şəkildə tanıyır. Qonşuluq münasibətinə gəldikdə isə onu deyə bilərəm ki, biz bütün qonşularla normal münasibət qurmaq istəyirik. Əgər Gürcüstan və İranla münasibətlərdə mövzu əməkdaşlığın dərinləşdirilməsidirsə, Türkiyə və Azərbaycanla münasibətlərdə söhbət təmasların normallaşmasından gedir. Ermənistanla Türkiyə arasında normal münasibətlər qurmaq üçün böyük imkan var. Ermənistan Türkiyədə baş verən fəlakətə yardım əli uzatdı. Bununla da diplomatiyadan kənar və qeyri-siyasi faktorlar insani dəyərlər artdı.
Nikol Paşinyan əlavə edib ki, Türkiyə rəsmi İrəvanın səmiyyətinə inanıb və Marqara körpüsünü Ermənistan malları üçün açıb. Erməni başnazir ümid edir ki, yaxın gələcəkdə Ermənistan-Türkiyə sərhədi açılacaq. Vətən müharibəsində ermənilərin 11 min fərarisinin olduğu məlumdur. Müxtəlif yollarla döyüşdən qaçanlar arasında sıravi əsgərlərlə yanaşı yüksək rütbəli şəxslər də var. Araşdırmalar zamanı məlum olub ki, hərbi hissələrdən birinin komandir mavini olan polkovnik özünü yalandan xəstəliyə vurub və beləliklə döyüşlərdən kənar qalıb. 44 günlük müharibə zamanı özünü xəstəliyə vuraraq döyüşdə iştirakdan yayınan Ermənistan Müdafiə Nazirliyinin en saylı hərbi hissəsinin komandirinin muavini həbs edilib. Bu barədə Ermənistan İstintaq Komitəsindən bildirilib. Hərbi İstintaq İdarəsi tərəfindən aparılan tədbirlər nəticəsində məlum olub ki, en saylı hərbi hissənin komandirinin polkovnik rütbəli muavini 2020-ci il oktyabrın 10-undan noyabrın 3-ünə də xəstəlik bəhanəsi ilə döyüşə getməkdən imtina edib. Məlumata görə polkovnik stasionar müalicə tələb olunmadığı halda 23 gün tibb müəssisəsində yataraq xidməti vəzifələrini yerinə yetirməkdən müvəqqəti olaraq kənarlaşdırılıb. Məlumata görə o, 2 ay müddətinə həbs olunub. İranın ölkəmizdəki əlaltılarına qarşı daha bir geniş miqyaslı əməliyyat keçirilib. Nəticədə din pərdəsi altında fəaliyyət göstərən 20-yə yaxın şəxs saxlanılıb. Azərbaycanda din pərdəsi adı altında fəaliyyət göstərən daha bir cinayətkar qrupla bağlı əməliyyat keçirilib. Daxili İşlər Nazirliyi əməkdaşlarının həyata keçirdiyi əməliyyat zamanı 20-yə yaxın şəxsin saxlanıldığı bildirilir. Məlumata görə həmin şəxslər dini xurafat və İranın lehinə dini təbliğat aparmaqla yanaşı, narkotik vasitələrin kütləvi satışını da təşkil edirmişlər. Din pərdəsi altında cinayətkar fəaliyyət göstərən şəbəkənin əsas məqsədi Azərbaycanın dünyəvi dəyərlərinə zərbə vurmaq, dırnaqarası kərimə gənclərini narkotik vasitələrə qurşandırmaqla idarə etmək olub. Sözü gedən qrupun başqa üzvlərinin olduğu da ehtimal edilir. Qeyd eləyək ki, xarici xüsusi xidmət orqanlarının sifarişlərini həyata keçirən bu şəxslər, kərimə dövləti quracaqlarını bildirərək, məzhəb ayrı-seçkiliyi salmaq və digər pozuculuq fəaliyyətləri ilə cəmiyyətdə çaşqınlıq yaratmağı planlaşdırırdılar. İranın hakimiyyətdən devrilmiş sonuncu şahı Məhəmməd Rıza Pəhləvinin oğlu Rıza Pəhləvi İsrailə səfər edib. Onu aprelin 17-si Ben Gurion hava limanında İsrailin kəşfiyyat naziri Gila Gamliel qarşılayıb. Daha sonra Rıza Pəhləvi başnazir Benyamin Netanyahu ilə görüşüb. İran şahının böyük oğlu Rıza Pəhləvi İsrailə səfər edib, o başnazir Benyamin Netanyahu ilə görüşüb. Görüş Qüdsün ən yüksək nöqtəsində yerləşən İsrailin holokost qurbanlarının xatirəsinə ucaldılan abidə kompleksi Yad Vaşemdə baş tutub. Bu barədə 24 News məlumat yayıb. Görüşdə Benyamin Netanyahu və Rıza Pəhləvinin həyat yoldaşları da iştirak ediblər. İran şahının oğlu Yad Vaşemdə holokost qurbanlarının xatirəsinə təşkil edilən mərasimə də qatılıb. O tədbirdə İsrailin başnaziri və prezidenti ilə yanaşı dayanıb, lakin özü çıxış etməyib. Qeyd edək ki, muzeyi tərk edərkən Rıza Pəhləvi İsrail mətbuatına açıqlama verib, o vurğulayıb ki, tədbirdə iştirak etməyi və holokost qurbanlarının xatirəsini ehtiramla yad etməyi özünə borc bilib. Çinlə Amerika Birləşmiş Ştatları arasında gərginliyə səbəb olan daha bir hadisə baş verib. Belə ki, Nyu-Yorkda gizli Çin polis idarəsi tapılıb. Ölkənin Ədliyyə Nazirliyinin sözcüsü bildirib ki, artıq idarənin iki əməkdaşı həbs edilib. Amerika Birləşmiş Ştatlarının New York ştatında Çin Xalq Respublikasının forpostu kimi fəaliyyət göstərən ofisin iki işçisi saxlanılıb. Qeyri-qanuni fəaliyyət göstərdiyi məlum olan ofisə basqın edilib. Hər iki şəxsin Çin İctimai Təhlükəsizlik Nazirliyinə məlumat ötürdüyü iddia edilir. Sözü gedən şəxslər həm də məlumatların göndərilməsi ilə bağlı dəlilləri yox etməkdə ittiham olunublar. İttihamlar Çin hökumətinin xalqımızın suverenliyini açıq şəkildə pozduğunu göstərir. Bu sözləri Amerika Birləşmiş Ştatlarının New York Şərq bölgəsi üzrə prokuroru Brion Peace, Ədliyyə Departamenti və Federal Təhqiqat Bürosu tərəfindən Brooklyn Federal Məhkəməsində keçirilən mətbuat konfransında deyib. Rəsmilər bildiriblər ki, ofisdə çalışan şəxslərin Bronx sakini 61 yaşlı Zhu Liawang və Manhattan-da yaşayan 59 yaşlı Chen Jinping olduğu müəyyən edilib.
Saxlanılan şəxslər Brooklyn-də məhkəmə qarşısına çıxarılacaq. Xatırladaq ki, martın 10-da Amerika Birləşmiş Ştatlarının Nümayəndələr Palatasında keçirilən komitə iclasında Çinin Amerikada gizli polis məntəqələri yaratma ehtimalı müzakirə edilmişdi. Tarixin gərgin dövrünü yaşayan Fransanın dörd bir yanını etirazlar bürüyüb. Əvvəlcə sarı jiletlilərin, daha sonra isə pensiya islahatına qarşı aksiyalarla ölkə qaynayır. Emmanuel Macron isə insanları razı salmaq əvəzinə vəziyyəti daha da çətinləşdirir. Belə ki, Fransa prezidentinin televiziyanın xalqa müraciəti insanların yenidən küçələrə axışmasına səbəb olub. Fransa prezidenti Emmanuel Macronun televiziyayla xalqa müraciətindən sonra ölkənin bir sıra şəhərlərində etirazlar baş qaldırıb. Buna səbəbsə prezidentin pensiya islahatının vacibliyini vurğulaması və geri dönüş olmadığını deməsidir. Mən fransız xalqının qəzəbini başa düşürəm, lakin başqa yol yoxdur, deyə prezident çıxışı zamanı qeyd edib. Macron həmçinin etiraf edib ki, bu islahat parlamentin səs verməsi olmadan qəbul edilib. Bu barədə Le Monde nəşri məlumat yayıb. Prezidentin çıxışından sonra təkcə paytaxt Parisdə 2000-ə yaxın etirazçı küçələrə axışıb. Ölkənin Ren və Lyon şəhərlərində də insanlar ayağa qalxıb. Marseldə isə etirazçılar şəhər meriyasına doğru yürüş ediblər. Buraxılışımız davam edir. Dünya qlobal taxıl böhranından əziyyət çəkir. Qıtlıq aradan qaldırmaq üçün Azərbaycan və Türkiyədə daxil bir sıra Avropa ölkələri artıq hərəkətə keçib. Bununla yanaşı gübrə daşımaları da Çin başda olmaqla Mərkəzi Asiya ölkələri həmçinin Avropanın da diqqətindədir. Belə olduqda orta dəhliz vasitəsilə daşımaların artırılmasının əhəmiyyəti ortaya çıxır. Növbəti materialımızda Bakı Beynəlxalq Dəniz Ticarət Limanında bu istiqamətdə görülən işlərdən danışacağıq. Rusiya-Ukrayna müharibəsi səbəbindən dünyada taxıl qıtlığı yaransa da, başda Türkiyə olmaqla bir sıra ölkələr problemin həlli istiqamətində ciddi addımlar atmağa başlayıb. Bu baxımdan qlobal taxıl böhranından aradan qaldırılması üçün İstanbulda BMT və Türkiyənin vasitəçiliyi ilə Rusiya və Ukrayna arasında imzalanan taxıl sazişinin önəmi böyükdür. Elə bu səbəbdəndir ki, Çin, Yaponiya və digər Mərkəzi Asiya ölkələri Avropaya gübrə və taxıl ixrac edir. Bu istiqamətdə orta dəhlizin də vacib rolu var. Çindən məhz orta dəhliz vasitəsilə Bakıdan keçməklə Avropaya taxıl və gübrə daşınacaq. Bunun üçün hazırda Bakı Beynəlxalq Dəniz Ticarət Limanında taxıl və gübrə terminallarının inşası sürətlə davam edir. Mərkəzi Asiyadan qərb istiqamətində kifayət qədər gübrələr keçir. Hal-hazırda bizim imkanımız var ki, bunu 1 milyon 500 ton aşıraq, ancaq bu terminalla birlikdə 2 milyon 500 tona qədər aşırma imkanımız olacaq və bu Türkmənistan, Qazaxıstan, Özbəkistan gübrəsini Azərbaycan vasitəsilə qərbə çatdırmaq mümkün olacaqdır. Növbəti layihəmiz isə taxıl terminalıdır. O da artıq yekunlaşıb, investorlarla danışıqlar aparılıb, yaxın gələcəkdə onun da anlaşması və tikintisi başlanacaqdır. Asiya ilə Avropanı birləşdirən vacib nəqliyyat dəhlizlərindən birinə çevrilməkdə olan orta dəhlizin reallaşmasına Azərbaycan yaxından töhfə verir. Bu baxımdan Prezident İlham Əliyev də layihənin önəmini vurğulayıb, daşınan yüklərin həcminin artırılması istiqamətində ciddi addımların atıldığını bildirib. Mən keçən il və bu il Mərkəzi Asiya ölkələrinə dəfələrlə səfərlər etmişəm və bu il hələ edəcəyəm və beləliklə yeni yüklərin orta dəhliz üzrə nəql edilməsi üçün çox gözəl imkanlar var. Bütün bunlar bir daha sübut edir ki, Böyük İpək yolu üzərində yerləşən paytaxt Bakı Çinin Avropaya uzanan əli olmaq üçün önəmli addımlar atır. İşlər yekunlaşdıqdan sonra orta dəhlizdən keçən yüklər birbaşa və təhlükəsiz şəkildə Avropaya çatdırılacaq. Bu isə öz növbəsində qlobal taxıl və gübrə qıtlığının aradan qaldırılmasında əhəmiyyətli rol oynayacaq. Bahalı avtomobil nömrələrinə harda salışsaq da, dəyəri minlərlə manat olan mobil telefon nömrələri həqiqətən də insanı təəccübləndirir. Rəqəmlərin müxtəlif düzülüşünə görə təqdim olunan belə nömrələrə
kimisi yadda qalan olması, kimisi isə lovğalanmaq üçün maraq göstərir. Hətta iş o yerə çatıb ki, indi nömrələri bir ev qiymətindən də baha təklif edənlər var. Əməkdaşlarımızın araşdırması görək, daha hansı faktlar ortaya çıxarıb izləyək. Hazırda 90 min manata mobil nömrələr satılır. Bunlara qarşı münasibətiniz necədir? Valla düzün desəm, pulum olsa laf 100 minliyini də alaram. Yəni alan oğlanlardan əskri deyiləm ki. Bəzi sosial şəbəkə hesablarında bahalı mobil nömrələr satışa çıxarılır. Nömrələrin qiymətləri 300 manatla 90 min manat arasında dəyişir. 90 min nömrə, bir nömrəyə vermək, əgər zənginəmsə verərdim. Əgər mənim əlimdə belə deyək də 100 min pul varsa, 90 minin nömrəyə verməyim ağılsızlıq olardı. Bunlara qarşı münasibətim yoxdur. Yəni hər kəsin öz fikridir, amma mən olsaydım almazdım. Əlbəttə ki, yox, almaram. Hal-hazırda heç bir fərqi yoxdur. Sadəcə görünüşünə görə dəyişir. Hətta bizlərdə yoxdur, amma saytlarda tapmaq olar. Evdən də, qızıldan da baha qiymətlər var. Bəs bahalı mobil nömrələrin satışı hansı qaydada həyata keçirilir? Bizdə ən bahalı və ən ucuz mobil nömrələrin qiymətləri neçədir? Ən ucuz nömrələr 2 manat, 3 manat qiymətindədir. Ən bahalılar 2000, 2500 manata qədər olur. Nəqd olur, kredit, yəni kredit olur bu nömrələrdə? Nömrələrə əslində nəqd olur bizdə. Onun belə kreditlə verən dükanlar da var. Yəni bu nömrələrin digərindən nə fərqi var? Yəni 1 manata da, 2 manata da nömrələr var da. Əslində heç bir fərqi yoxdur, sadəcə olaraq görünüşdür. Hal-hazırda bizdə ən bahalı və ən ucuz mobil nömrələr 3 manatdan 8000, 10000 civarına kimi olur. Bəs bu mobil nömrələri kimlər satır, qeydiyyat necə aparılır, istehlakçı hüquqları necə qorunur, ümumiyyətlə bu cür satış qanunidirmi? Bu cür satışları qanunlar qadağa etmir. Bu şərtlə ki, satan tərəf vergi ödəsin. Burada istehlakçının sərbəst seçim hüququ tanınır və sadəcə olaraq istehlakçılar azad istehlakçıya bir zəng edib bunun niyə belə olduğunu, nə üçün belə anormal qiymətlər olduğunu soruşurlar. Məsəl üçün belə deyək də, istehlakçılar bütün dünyada artıq beyni yeyilmiş və xəstəliyə tutulmuş bir insan səviyyəsinə gətirilibdir. Biz azgöz istehlakçılar əslindəyik. Və bu acgözlük o həddə gələ çatıb ki, sonuncu pulunu da verir, necə deyərlər, bağlı telefon nömrəsi alır. Düşünürəm ki, bu biznes qurumun necə deyərlər, istehlakçını aldatmaq fənlərindən biridir. Bizə bu cür yazılı şikayətlər daxil olmur. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov həmçinin bildirdi ki, mobil nömrələrin baha qiymətə satılması biznes qurumlarının hiləsidir. Xəbər verdiyimiz kimi Azərbaycanda dəniz suyundan içməli su kimi istifadə olunacaq. Hələlik layihəyə yeni start verildiyindən onunla bağlı detallar məlum deyil. Lakin buna ilk gündən ictimai marağın böyük olduğunun şahidi olduq. Məsələ ilə bağlı insanları maraqlandıran əsas suallardan biri dəniz suyunun qiymətinin nə qədər olacağıdır. Ətraf mühit üzrə ekspert bu sualımızı cavablandırmağa çalışıb birlikdə baxaq. Dəniz suyu hər cəhətdən içməli bir su kimi istifadə oluna bilər, həm də kənd təsərrüfatında tətbiq oluna bilər. Azərbaycanda su qıtlığının qarşısını almaq məqsədi ilə Xəzər dənizinin suyunun duzsuzlaşdırılması üzrə pilot layihə icra olunacaq. Bununla bağlı dövlət başçısı İlham Əliyev müvafiq sərəncam imzalayıb. Həyata keçiriləcək layihə məişətdə istifadə etmək məqsədi ilə dəniz suyunu şirinləşdirməyə imkan yaradacaq. Bəs bu proses necə həyata keçiriləcək? Birincisi, bir qədər köhnə texnologiyadır. Bu zaman su sadəcə distillə olunur, su qaynadılaraq buxar halına gətirilir və sonra yenidən distill olunur və beləliklə duzlar sudan ayrılır. İkinci, daha müasir texnologiyalar isə reverse osmosis deyilən bir metoddur. Bu zaman su çox sürətlə, xüsusi sıx membranla keçirilir və membranla keçən su ancaq molekulyar bir şəkildə həmin membrandan keçir və duzlar bu yenidən bu tərəfdə qalır. Yəni, bu bütün dünya ölkələrində reverse osmosis texnologiyalarından daha geniş istifadə olunur. Rövşən Abbasovun sözlərinə görə, dəniz suyunun duzsuzlaşdırılmasından dünyanın bir çox ölkələrində istifadə edilir. Amerika Birləşmiş Ştatları, Səudiyyə Ərəbistanı, Almanya, İspanya, İsrail, Qətər, Bəhreyn, Küveyt kimi ölkələrdə dəniz suyu şirinləşdirilərək istifadə olunur.
Singapur kimi bir ölkə öz ehtiyaclarının çox hissəsini şirinləşdirilmiş dəniz suyu hesabına ödəyir. Ekspert onu da bildirdi ki, dəniz suyunun şirinləşdirilməsinə görə Azərbaycan digər ölkələrlə müqayisədə üstünlüyə malikdir. Çünki Xəzər dənizinin duzluluq səviyyəsi digər dənizlərin suyu ilə müqayisədə 3 dəfə aşağıdır. Bu da daha az xərclə dəniz suyunu şirinləşdirməyə imkan verir. Ümumiyyətlə, dünya miqyasında şirinləşdirilmiş suyun 1 kub metri bizim pulla 50 qəpikdən 2 manata qədər dəyişə bilir. Bu, tətbiq olunan texnologiyadan irəli gəlir. Mən əminəm ki, bu Azərbaycanda daha ucuz başa gələ bilər və suyun satış qiymətləri 1-2 manat arasında ola bilər. Biz əlbəttə ki, 1000 litrdən danışırıq. Nəzərə alaq ki, biz 20 litr su üçün 4-5 manat veririk bəzən qablaşdırılmış su. Bunun isə 1000 litri 1-2 manat arasında olacaq ki, bu da onun deməli, rəqabətli olmasına səbəb olacaq. Professor Rövşən Abbasov onu da bildirdi ki, duzsuzlaşdırılmış su sağlamlıq üçün heç bir təhlükə yaratmır. Əksinə, Xəzər dənizinin suyunda yod olduğundan bu sağlamlıq üçün faydalıdır. Belə dəyərli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərlərimizi isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı xidmətinizdədir. Günün əsas xəbər buraxılışı isə saat 20-də efirdə olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.